Mən Quliyev Ulduz İsmixan qızı, Sumqayıt şəhər 42 birinci dairə seçki komissiyasından namizədliyim qeydə alınıbdır. Tarix üzrə fəlsəfə doktoruyam və hamımıza bəlli olduğu kimi 9-undan təşviqat təbliğat işlərinə başlamışıq və bu gün də bu prosesimiz davam edir. Bir millət vəkili olmaqda təbii ki, mənim də məqsədim var. Xalqın rifah halının yaxşılaşdırılması, onların normal həyat şəraitinin təmin edilməsi, hüquqlarının ən yüksək səviyyədə qorunması üçün mükəmməl qanunlarımızın qəbul edilməsi, tətbiq edilməsi və icrasında yaxından iştirak etməkdir. Üzümü seçicilərimə tuturam. Təbii ki, onların əksəriyyəti imza prosesində məni tanıyırlar, bilirlər artıq mən kiməm və hər birisinə səslənirəm. 1 sentyabr 2024-cü il tarixdə Azərbaycandan keçinilən növbədən kənar parlament seçkilərində fəal iştirak etsinlər. Əsas qanunumuz olan Konstitusiyamızın 56-cı maddəsinə əsasən seçki hüququndan istifadə etsinlər və səsləri eşidilsin, səsləri gərəkli olsun. Hər səs bizim üçün çox önəmlidir. Sumqayıt şəhər 1-ci, 2-ci, 4-cü, 5-ci, 6-cı mikrorayonlar, 16, 30 və 45-ci məhəllə sakinləri bizə səs verir, mənə səs verə bilər və səs verin ki, səsiniz eşidilsin. Səs verin ki, problemləriniz çözülsün. Səs verin, Quliyev Ulduz İsmixan qızından tələb edin və tələbləriniz yerinə yetsin.